Azərbaycandır. Bakı vaxtı ilə saat 10-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Tural Məmmədli təqdim edir. Salam, sabahınız xeyir, hörmətli izləyicilər. ASTV xəbərin saat 10 olan buraxılışını izləyirsiniz. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq. Prezident İlham Əliyevin Macaristana rəsmi səfəri bu ölkə mətbuatında geniş işıqlandırılıb. Macaristanın nüfuzlu Origo nəşri Azərbaycan Prezidenti Xoş gəlmişsiz sərlövhəli qısa məlumata dərc edib. Məlumatda qeyd edilib ki, Azərbaycan Avropa üçün enerji resurslarının əsas təchizatçısıdır. Hank nəşri də Azərbaycan Avropanın enerji təchizatı üçün əsas ölkədir sərlövhəli materialı dərc edib. Yazıda səfər zamanı keçirilən görüşlərdən bəhs olunub, diqqətə çatdırılıb ki, Azərbaycanla Macaristan arasında enerji sahəsində strateji əməkdaşlıq gələcəkdə daha sıx ola bilər. Madiyar Nemzet nəşrində Buda qəsrindəki məşhur Karmelit manastırında başnazir Viktor Orbanın Azərbaycandan olan hörmətli qonağı qəbul etməsi barədə oxuculara məlumat verilib. Ekofəallar və qeyri-hökuməti təşkilatı təmsilçiləri Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarına etiraz olaraq Laçın-Xankəndi yolunda aksiyanı davam etdirir. Bugün aksiyanın 51-ci günüdür. Sülh məramlara və Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus avtomobillərin Laçına maniyyəsiz keçidinə hər zamanki kimi şərait yaradılır. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıdadır. Elnur, salam, hər vaxtın xeyir. Aksiya haqqında son məlumatları səndən eşidək. Salam, sabahınız xeyir olsun Tural. Biz de sizi ve bizi izleyen tamaşaçılarımızı salamlayırıq. Bəli, bugün yanvar ayının 31-i, aksiyaların isə 51-ci günündəyik. Artıq 51 gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində bax bu gördüyünüz mənzərə var. Hazırda biz yolun Laçın istiqamətində dayanmışıq və Xankəndi istiqamətində də eyni şuarları eşitmək mümkündür. Orada da ekofəallar, vətəndaş cəmiyyəti könüllüləri və qeyri-hökumət təşkilatı nümayəndələri dayanıblar. Ərazilərimizdə törədilən ekoloji terroru dayandırılmasını tələb edirlər. Və artıq 51 gündür ki, gecə gündüz demədən şaxtalı, qarlı havada bu gənclər öz tələblərini irəli sürürlər. Və bildirim ki, bu gecə də Şuşaya yenidən qar yağdı və şaxtalı hava hökm sürür burada. Amma bütün bunlar aksiya iştirakçılarının əhval ruhiyyəsinə demək olar ki, heç bir mənfi təsir göstərməyib və elə ilk gündən olduğu kimi yenə aksiya tam gücü ilə davam edir. 51-ci gün olmasına baxmayaraq, hələ də aksiya iştirakçılarının tələbləri ödənməmiş qalır. Dinc aksiya demək olar ki, fasiləsiz davam edir. Aksiya dinc xarakter daşıyır və bu səbəbdən də gün ərzində avtomobillərin keçidini də biz müşahidə edirik və ötən gün, 50-ci gün, ümumiyyətlə geridə qalan 49 gündən fərqli olaraq ən çox avtomobillərin keçdiyi gün kimi qeydə alındı. Ümumilikdə 74 avtomobil aksiyanın keçirildiyi yerdən hər iki istiqamətə fərqli saatlarda hərəkət etdi. Elə bu gündə saat 8:45-də Xankəndindən Laçın istiqamətinə 4 Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus avtomobil hərəkət etdi. Onların keçidi üçün də aksiya iştirakçıları şəraiti yaratdılar. Bildirim ki, həmin avtomobillərdən biri yük, üçü isə minik avtomobillərdir və minik avtomobillərin içərisində həmişə olduğu kimi erməni əsilli vətəndaşlar da var idi. Biz ümumiyyətlə vizual baxışla gördük orada 7 erməni əsilli vətəndaşın olduğunu və ümumiyyətlə aksiya iştirakçıları humanitar yüklər üçün, humanitar avtomobillərin hərəkəti üçün tam şəraiti yaradırlar və bildirim ki, aksiya başlayan gündən bu günə qədər 1100-dən artıq, daha doğrusu 1200-dən artıq humanitar məqsədli avtomobillərin buradan hərəkəti təmin olunub. Onların arasında həm ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus, həm beynəlxalq qızıl xaç, həm də tibbi xidmət avtomobilləri vardır və 100-dən artıq erməni əsilli vətəndaşın da bu yoldan keçməsinə şərait yaradılıb. Amma artıq 51-ci gündür ki, bu yoldan qanunsuz yüklərin daşınması dayandırılıb, elə aksiya iştirakçılarının dinç mübarizəsi, mücadiləsi sayəsində. Hələ ki, gün yeni başlayır, qarşıda hələ çox xəbər saatlarımız var və həmin xəbər saatlarına qədər daha hansı məlumatlar olacaq, çalışacaq
ki, canlı bağlantılarımızla həmin məlumatları sizinlə və tamaşaçılarımızla bölüşək. Bizdən hələlik bu qədər, sözü yenidən sizə veririk. Tural. Təşəkkür edirik Elnur məlumatlara görə. Hörmətli izləyicilər, qeyd edək ki, bizimlə birbaşa bağlantı əməkdaşımız Elnur Tofiq idi. Laçın yolunun güya bağlanması ilə bağlı bütün məlumatlar reallığa uyğun deyil. Yolla hərəkət sərbəst şəkildə davam edir. Bunu Azərbaycan Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov ötən gün Beynəlxalq Ədalət Məhkəməsində keçirilən açıq dinləmələrdə deyib. Laçın yolu ilə hər gün xeyli minik və yük maşınları hərəkət edir. Onların sayı yüzlərlə və daha çox olur. İrəvan aksiyaya istinad edərək və bu barədə təhrif olunmuş məlumatlarla Azərbaycanla sülh sazişi üzrə danışıqlara təsir göstərməyə çalışır. Bu aksiyanın heç bir interpretasiyası güya Azərbaycanın məqsədyönlü şəkildə Qarabağda yaşayan etnik ermənilərə zərər vermək istədiyi qənaətinə gəlməyə əsas verə bilməz. Xarici İşlər Nazirliyi rəsmisi diqqətə çatdırıb ki, 2022-ci il dekabrın 23-də Azərbaycan, Rusiya və Ermənistan danışıqlarının növbəti raundu, o cümlədən Laçın yolu ətrafındakı vəziyyəti həll etmək üçün görüşməli olanda, məhz Ermənistan son anda əvvəlcədən xəbərdarlıq etmədən danışıqlarda iştirakdan boyun qaçırıb. O vaxtdan bəri Ermənistan bu məsələni həll etmək üçün bütün təklifləri rədd edir. Bugün dövlət və ictimai xadim, publisist, Azərbaycan Xalq Cümhuriyyətinin banisi Məhəmmədəmin Rəsulzadənin doğum günüdür. Məhəmmədəmin Rəsulzadə 1884-cü ildə Bakının Novxanı kəndində anadan olub. O, 1907-ci ildən Bakıda və Azərbaycanın bütün qəzalarında Azərbaycana muxtariyyət şüarı altında başlayan milli hərəkətə rəhbərliyə edib. 1920-ci ildə Məhəmmədəmin Rəsulzadə vətəni tərk etmək məcburiyyəti ilə üzləşib. Uzun illər xaricdə Azərbaycan azadlığı uğrunda mübarizə aparıb. 1993-cü ildə ümummilli lider Heydər Əliyev Məhəmmədəmin Rəsulzadənin 110 illik yubileyi ilə bağlı sərəncam imzalayıb. 2013-cü ildə isə Prezident İlham Əliyevin sərəncamı ilə Respublikada və xaricdə Rəsulzadənin silsilə yubiley tədbirləri keçirilib. Həmçinin Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasının 100 illiyi münasibəti ilə Prezident İlham Əliyev tərəfindən 2018-ci il Cümhuriyyət ili elan edilib. Ukraynada vəziyyət gərgin olaraq qalır. Amerika Birləşmiş Ştatları Ukraynaya 60-dan çox Bradley döyüş maşını göndərib. Eyni zamanda Vaşinqton Kiyevə F-16 qırıcılarının verilməyəcəyini açıqlayıb. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden ölkəsinin Ukraynaya F-16 qırıcıları verməyəcəyini bildirib. Jurnalistlərin F-16 qırıcılarının Ukraynaya göndərilməsi ilə bağlı sualına Biden qısa yox cavabı verməklə kifayətlənib və səbəbləri açıqlamayıb. Ağ Evin Milli Təhlükəsizlik Şurasının Strateji Kommunikasiyalar üzrə koordinatoru John Kirby Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin F-16 qırıcılarının Ukraynaya göndərilməsinin mümkünlüyü ilə bağlı bəyanatını şərh edib. Kirby bildirib ki, Vaşinqton Kiyevi kifayət qədər silahla təmin edir. Deyə bilərəm ki, bir çox silahlar artıq göndərilir. Yaxın həftələrdə və aylarda da göndəriləcək deyə Kirby CNN-ə müsahibəsində bildirib. Kirby həmçinin ötən həftə açıqlanan Abrams tanklarının Ukraynaya göndərilməsi qərarının da gecikmədiyini vurğulayıb. Yeri gəlmişkən, Amerika Birləşmiş Ştatlarının Ukrayna üçün ayırdığı 60-dan çox Bradley döyüş maşınını daşıyan gəmilər artıq Avropaya doğru üzür. Bu barədə Amerika Birləşmiş Ştatlarının Silahlı Qüvvələrinin Nəqliyyat Komandanlığına məlumat verilib. Göyərtəsində Bradley maşınları olan gəmilər ötən həftə Cənubi Karolina ştatının Şimali Charleston sahillərini tərk edib. Məlumatda qeyd olunur ki, bu, Ukrayna silahlı qüvvələrinə sərhədlərini Rusiyadan qorumaq üçün əlavə hücum və müdafiə imkanları verəcək. Xavər Əliyeva, Ləmar Üstamova, ASTV Xəbər. Bu saata olan son məlumatları təqdim etdik ki, növbəti buraxılışlarımızda daha hansı mövzular gündəmdə olacaq? Bu barədə ASTV Xəbərin xəbər mərkəzindən bizimlə birbaşa bağlantıda olan həmkarımız Günel Habilqızı məlumat verəcək. Günel, salam, hər vaxtın xeyir, buyur, sözü sənə ötürürük. ASTV Xəbərin xəbər mərkəzindən salam olsun dünyanın dörd bir yanında yaşayan soydaşlarımıza. Günaydın vətən, günaydın qərbi və cənubi Azərbaycan ellərimizə.
Xəbər komandamız artıq iş başındadır. Başlayaq ölkə gündəmindən. Laçın-Xankəndi yolunda ekoloji aksiyanın 51-ci günüdür. Xəbər buraxılışlarımızda mütləq bu barədə canlı bağlantılarımız, reportajlarımız olacaq. Əməkdaşlarımız Elnur Tofiq və Elşad Heydərov son yeniliklərlə məlumatlandıracaqlar bizi. Tələblər dəyişməz olaraq qalır. Ekoloji aksiyanın fəalları Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan ərazilərimizdəki faydalı qazıntıların qanunsuz istismarına və ekoloji terrora son qoyulmasını tələb edirlər. Bugünün daha bir mühüm xəbəri BMT-nin Ali Ədliyyə Orqanı olan Beynəlxalq Ədalət Məhkəməsi ilə bağlıdır. Azərbaycanın müraciəti üzrə ictimai dinləmələr keçirilir BMT-də. Gün ərzində bu mühüm hadisənin yekunu ilə bağlı xəbərimiz olacaq. Paytaxt Bakıda isə BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının Kənd Təsərrüfatı Nazirliyi ilə birgə təşkil etdiyi ilk Aqrar Məsləhət Xidməti Forumunun açılışı gözlənilir. Tədbirin əhəmiyyəti, məqsədləri haqqında əməkdaşımız Əli Rızaevin reportajı var. İndoneziya Respublikası Nümayəndələr Palatasının İndoneziya-Azərbaycan parlamentlərarası əlaqələr üzrə dostluq qrupu ölkəmizdə səfərdədir. Səfər çərçivəsində bir sıra görüşlərin keçirilməsi gözlənilir. Məlumat üçün deyim ki, İndoneziya ilə Azərbaycan arasında dostluq münasibətləri, əməkdaşlıq münasibətləri 1992-ci ilin sentyabrında qurulub və İndoneziya ilə Azərbaycan arasında güclü iqtisadi, mədəni əlaqələr mövcuddur hazırda. Bugün həmçinin Bakı Biznes Mərkəzində Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin mətbuat konferansı olacaq. Konferansda ötən ilin yekunları və bu il qarşıda nələr gözlənilir, bu haqda müzakirələr aparılacaq, məlumat veriləcək mətbuat konferansında və bu haqda da xəbərimiz olacaq. Gün ərzində reportyor qruplarımız da müxtəlif mövzularla qarşınızda olacaq. Müxtəlif maraqlı mövzuları işıqlandıracaqlar. Ölkə xaricində baş verənləri isə xarici xəbər bloklarımızdan öyrənə biləcəksiniz. Dünya gündəmi kifayət qədər gərgindir və ən mühüm hadisələr sırasında yenə Ukrayna-Rusiya müharibəsi gəlir. Ötən ilin fevral ayından başlayaraq bu regionda vəziyyət gərgindir və İranda baş verən zəlzələdə ölkə dünya gündəminin ümumiyyətlə ən baş xəbərləri sırasındadır. Qərbi Azərbaycan Ostanının Xoy şəhərində yüzlərlə insan iki gündür çarəsiz şəkildə açıq havada gecəliyir. Yayılan kadrlardan da görünür ki, zərər çəkən əhaliyə zəruri yardımların göstərilməsinə İran hökuməti kifayət qədər səthi yanaşır. Belə çatdırmaq istədiklərimiz bunlar idi. Günü xoş xəbərlərlə başa vuraq. Bizdən bu qədər. Təşəkkür edirik Günel məlumatlara görə. Hörmətli izləyicilər, bizimlə birbaşa bağlantıda əməkdaşımız Günel Habilqızı idi. ASV Xəbərin saat 10 olan buraxılışını yekunlaşdırırıq. Efirimiz isə bir qədər sonra gün başladı proqramı ilə davam edəcək. Hələlik.